artık saat idarəni, saat məhsiyəni, harada işləyirəm onun maaşını çıxart. Aydındır. Aydındır mı? Adınız, familiyanız nədir? Məmmədov, Cəfərov, Şirin Xanoğlan oğlu. 51-52 yaşı var bala. Koronavirus pandemiyası ilə əlaqədar olaraq işsizlərə təyin olunan 190 manat sosial yardım paketinin verilməsində problemlər davam etməkdədir. Suraxanı rayonunda yaşayan Cəfərov Şirin də problemlə üzləşən vətəndaşlar sırasındadır. Belə ki, dövlət qurumundan şikayətçiyə bildirilib ki, o müavinət aldığına görə yardımdan məhrum olub. Cəfərov Şirinin bacısının dediklərinə görə, qardaşı dövlətdən heç bir müavinət almır. Məsələ ilə bağlı, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Niyə telefonu götürmüşsünüz oğlum? Dərdimizi hara gedək deyə. Sizi burada maaş verirlər. Bizim işsizlərimiz acından ölür. Niyə? Devletin verdiği pulu niye yalanla saxt edirsin? Yoxlama yoxla. Başa çat bir gör. Cəfərov, Şirin Xanoğlan oğlu. Ona maviniyeti haradan alır yalanla haber gelir ki o maviniyet alır. Cevap ver görüm hara gedek. Neyi neyi? Onsuz da gedesem bu garantini açıdan. Ah, bir şey, sizin probleminiz nerede? Ben... Problemimiz ha. Oldu ki bala. Benim kardeşim evi yok. Ambarda kalır. Köşkünü. Çörek pulu almır. Zəh vurdum Rövşən müəllimə, dedi ki, o adamın adı nə tərsə yoxdur, çörək pulu almır. İndi o işsizliyə də burada yazılıb, özə ali təhsil diplomu var. Səbəb nə göstəriblər 190 manata görə? Səbəb göstərib ki, sən maviniyət alırsan. Almır axı. Alıram, kartı çıxart, idarəni çıxart, müəssisəni. Harada işləyirəm onun maaşımı çıxart. Aydındır. Aydındır mı? Adınız, familiyanız nədir? Məmmədov. Cəfərov, Şirin Xanoğlan oğlu. 51-52 yaşı var bala. Suraxanı rayonun qeydiyyatında. Suraxanı rayonun qeydiyyatında atam oğlan İzayev küçəsində ambarda bizdə məskunəşib. Biz çörək pulu alırıq. O yerliydi arvadı uşağı. Ona çörək pulu bircə nəfərə düşürdü deyin istəmədi. O vaxtı düzəltmədi. Gərək düzün danışırdı. Sonra da çörək pulu artandan sonra böyünsər qaldı düzəltmədi. İndi ona gəlir ki, mavinət alıram çıxart. Hansı idaradır? Kartımı? Pul yerin yalanla. Oğlum bir balaca uşağı var. Aydın da anam. Bir tane de ailesi var. O gedirdi o diplomu ola ola. Pul istiyirdiler işe koymaya. Orada burada fenerliyiniz günde çörek pulu getirirdi. İndi bunlara da bir hele şey vurursan telefonu yalanla koyurlar. Yere tuya senit gedir.